Salam qardaş, xoş gəlmişsiniz. Sizi salamlayıram. Sizə bir dənə balaca, xudmani, xırda, bir otaqlı, super bir qiymətə, bir dənə gözəl, xudmani bir ev göstərəcəm. Daxil olunuq həyətə. Belə xırda bir həyəti var. Balaca da xudmani. Yəni, nə böyük, nə balaca. Bu da daxil olan kimi bir dənə mətbəx. Balaca bir mətbəx. Bu da onun sanitar qovşağı. Burada isə bir dənə 5x5x6-ya bir otaq var. Dəyərli izləyicilərim, bu ev 15 min manata satışa çıxır. Əgər real olsa, yenə də verilirlər. Çox sağ olun, yaxşı olun.